1985-ci il 10 may. ABŞ-ın hərbi hava qüvvələrinin kapitanı Harry Isburn telefonun dəstəyini qaldıraraq evinin nömrəsini yığır. Harry həmin vaxt Alabama ştatında idi. O təlim məşqlərinə gəlmişdi və həftənin hər 5-ci günü Şimali Karolina ştatının Fayetteville şəhərinə həyat yoldaşına zəng edərdi. Harry 11 il idi ki, Catherine adlı xanımla evli idi və bu nikahdan onların 3 qızı vardı. 5 yaşlı Kara, 3 yaşlı Erin və 2 yaşlı Gina. Harry bir müddət gözləyir, amma telefonun dəstəyini kimsə qaldırmır. Catherine hər cümə günü səbirsizliklə ərinin zəngini gözləyirdi və həmin gün heç vaxt telefonun yanından uzaqlaşmazdı. Bu səbəbdən Harry nicaran qalır. Təlim məşqləri onun yaşadığı şəhərdən təxminən 1000 kilometr məsafədə yerləşirdi. O, işlərini yarımçı qoyub evə qayıda bilməzdi. Mayın 12-sində səhər qonşular fikir verirlər ki, Isburn ailəsinin evinin kəndarında bir neçə gün ərzində yığılıb qalmış qəzetləri heç kim götürmür. Ola bilsin ki, Catherine uşaqları da götürüb harasa getmişdi. Amma onun avtomobili evin yanında idi. Qonşular bir neçə dəfə qapını döyürlər. Amma içərdən səs-səmir gəlmirdi. Birdən onlar uşaq ağlaması eşidirlər. Narahat olan qonşular 911 xidmətinə zəng edirlər. Hörmətli izləyicilər, kanalıma abunə olmaqla və zınqrov işarəsinə basmaqla yeni yüklənən videolardan anında xəbərdar ola bilərsiniz. Tezliklə polislər gəlir. Onlardan biri pəncərədən evə daxil olur. 2 yaşlı Gina çarpayısının yanında, döşəmədə uzanmışdı. O çox zəif və halsız görünürdü. Hadisə yerinə gələn həkimlər uşaqda susuzlaşma olduğunu müəyyən edirlər. Daha 2-3 saat geç tapılsaydı o ölə bilərdi. Gina'nın bəxti həm də onda gətirmişdi ki, o evdə sağ qalan yeganə şəxs idi. Yataq otağında polislər dəhşətli mənzərə ilə qarşılaşırlar. 5 yaşlı Kara və 3 yaşlı Erinin döşəmədə uzanmışdı. Mənzərə o dərəcədə dəhşətli idi ki, hətta polislər belə göz yaşlarını saxlaya bilmirlər. Catherine'in meyti isə çarpayının üzərində idi. Onun üzünü yastıqla örtmüşdülər. Qadın 15 bıçaq zərbəsi almışdı. Çarpayının yanında, yerdə onun şalvarı və alt paltarı gözə dəyirdi. Onlar bıçaqla yırtılmışdı. Kriminalistlər qadının cinsiyyət üzvündə toxunma hissi, bədənində və yatağında isə naməlum kişiyə məxsus olan saç tükü aşkar edirlər. Evin bütün otaqlarında yad adama məxsus olan barmaq izləri tapılır. Döşəmədə isə qanlı ayaqqabı izləri vardı. Çox güman ki, bunlar qatilə məxsus idi. Cinayət yerində tapılmış dəlillərə əsaslanaraq, dedektivlər hadisənin necə baş verməsi ilə bağlı ilkin versiyalarını irəli sürürlər. Mayın 9-u, axşam təqribən saat 22:00-da evin arxa qapısı döyülür. Uşaqlar yatmışdılar. Catherine isə qonaq otağında ütülədiyi paltarları büşürdü. Takıltı səsi Catherine həyəcanlandırır. Görəsən, bu vaxt qapını döyən kim idi? Bu əri Harry ola bilməzdi. O başqa ştatda təlimli idi. Bəlkə bu qonşu idi. Qadın mətbəxtdən keçərək ambara daxil olur və arxa qapını açır. Qatil Catherine'i qonaq otağına qayıtmağa məcbur edir. İplə onun qollarını bağlayır. Sonra isə çarpayıya itəliyir. Daha sonra əynindəki geyimi soyunduraraq öz çirkin niyyətini həyata keçirdikdən sonra qatil uşaqların yatdıqları otağa üst tutur və onları evin son beşiyi, 2 yaşlı Gina başqa otaqda idi. Görəsən, qatil hansı səbəbdən ona toxunmamışdı? Onun Gina'ya rəhmi gəlmişdi, yoxsa 2 yaşlı uşağın şahidliyi edə bilməyəcəyindən əmin olduğu üçün sağ buraxmışdı? Evin pəncərələri sındırılmamış, qapının cəftəsi qırılmamışdı. Deməli, Catherine qatili özü içəri buraxmışdı. Ya da cani qapının qıfını sındırmadan necəsə evə daxil ola bilmişdi. Ya da ola bilərdi ki, Catherine pəncərədən çölə baxmış və evin yanında dayanan şəxsin tanış olduğunu görüb qapını açmışdı. Bu dəhşətli cinayətin yeganə şahidi 2 yaşlı Gina idi. Təbii ki, bu yaşda uşaq gördüklərini və eşitdiklərini lazımi səviyyədə ifadə edə bilməzdi. Amma dedektivlər üçün ən xırda detal, ən kiçik bir ipucu belə vacib idi. Gina ilə söhbət etmək üçün xəfiyyələr uşaq psixoloqu dəvət edirlər. Uşaqla bir müddət ünsiyyətdən sonra psixoloq raportunda bunları qeyd edir. Uşaq evə kənar şəxsin girdiyini eşidir və öz otağında gizlənir və bir də oradan çıxmır. Beləliklə, Gina'nın dediklərinin xəfiyyələrə heç bir köməyi olmur. Amma tezliklə daha bir şahid ortaya çıxır.
Ertesi gün polis departamentinə Patrick Cohen adlı şəxs gəlir. O bildirir ki, mayın 9-undan 10-una keçən gecə saat 3-də İzbörn ailəsinə məxsus evin yanında hündür boy, sarışın saçları və bığları olan kişi görüb. Onun əynində qara toxunma papaq və qara rəyli gödəkçə vardı. Patrick evin yanında ağ rəyli avtomobil də görmüşdü. Onun ifadəsi əsasında həmin şəxsin fotorobotu hazırlanır. Həyat yoldaşını və iki övladını itirən Harry polislərə bildirir ki, evdən nəqd pul və Catherine'in kredit kartı uğurlanıb. O həmçinin qeyd edir ki, yaxın vaxtlarda onlar İngiltərəyə köçməyə hazırlaşırdılar və itlərinə yeni sahib tapmaq məqsədi ilə qəzetdə elan vermişdilər. Məlum olur ki, qətildən bir gün əvvəl Catherine ərinə məktub yazıb və qeyd edib ki, onların elanı gənc bir kişini maraqlandırıb və evə gələrək iti götürüb. Polislər həmin şəxsi axtarmağa başlayırlar. Bu məqsədlə onlar jurnalistlərdən istifadə edirlər. Yerli televiziya kanalları polislərin itə sahib çıxan şəxsi axtardıqları barədə məlumat yayırlar. Bu öz nəticəsini verir. Ertəsi gün polis departamentinə ABŞ ordusunun 27 yaşlı çavuşu Timothy Hennis gəlir. O həyat yoldaşı Angela ilə birlikdə gəlmişdi. Tim polislərə bildirir ki, İzbörn ailəsinə məxsus iti o mayın 7-sində götürüb. Onun dediyinə görə, mayın 9-unda axşam Catherine ona zəng etmiş, itin vəziyyətini soruşmuşdu. Yeni evə, yeni sahiblərinə öyrəşə bilib bilməməsi ilə maraqlanmışdı. Bir qədər söhbət etdikdən sonra onlar sağollaşmışdılar. Timothy fotorobotu təsvir olunmuş şəxsə çox bənziyirdi. O könüllü olaraq dedektivlərə saç, ağız suyu və qan nümunəsi verir. Polislər eləcə də onun barmaq izlərini götürürlər. Xəfiyyələr qətl gecəsi naməlum şəxsi görən Patrikə bir-birlərinə bənzəyən 6 şəxsin şəkillərini göstərirlər. Həmin fotoların içində Timothy'nin də şəkli vardı. Patrick barmağı ilə Tim'ə işarə edərək gördüyü şəxsin o olduğunu bildirir. O da məlum olur ki, Timothy'nin ağ rəyli Chevrolet Chevette markalı avtomobili var. Qətl gecəsi Patrick'in gördüyü maşın Tim'in avtomobilinə çox bənziyirdi. Timothy həbs olunur. Dedektivlər isə araşdırmalarını davam etdirirlər. Onlar müəyyən edirlər ki, qatil Catherine'in kartından $300 pul çıxarıb. Tim qaldığı evin kirayə haqqını bir müddət idi ki, gecikdirmişdi və nə təsadüf idisə, qətildən 2 gün sonra ev sahibinə $345 pul ödəmişdi. 10 may səhəri qonşusu Timothy'nin evinin həyətində kəlləkdə nə isə yandırdığını görmüşdü. Ola bilsin ki, o bəzi dəlilləri yox edirdi. O da məlum olur ki, mayın 10-unda Tim qara rəyli gödəkçəsini kimyəvi təmizləməyə apararaq təmizlədi. Maraqlısı bu idi ki, Patrick qətl gecəsi naməlum şəxsin əlində qara rəyli gödəkçə görmüşdü. Timothy'nin qatil olmasına artıq heç bir şübhə qalmırdı. Sağ qalmış Gina ilə eyni yaşda qızı olan Timi bu dəhşətli qətli törətməyə nə vadar etmişdi. Həmin gecə onun alibisi yox idi. Məlum olur ki, qətl baş verən gün Timothy ailəsini qonşu şəhərdə yaşayan qohumları ilə aparıb, özü isə evə qayıdıb. O, subay ikən münasibətdə olduğu qadının yanına gedir. Lakin qadın onunla görüşməkdən imtina edir. Böyük ehtimalla Tim sonra İzbörn ailəsinin yaşadığı evə gedir. Bir gün əvvəl o həmin evə iti götürmək üçün gəlmişdi və bilirdi ki, Catherine'ləri Harry evdə olmayacaq. Məhkəmə dinləmələri bir ildən sonra, 1986-cı ildə başlayır. İttihamçı tərəf şahid qismində Lucille adlı yaşlı qadını dəvət edir. Mayın 11-i səhər, qatil Catherine'in kartından pul çıxardıqdan 3 dəqiqə sonra qadın həmin bankomatdan istifadə etmişdi. Polislər həmin vaxt onun ifadəsini alanda, qadın həmin gün bankomatın yanında heç kimi görmədiyini demişdi. Amma indi məhkəmə zalında o tamamilə fərqli şeylər danışır. O müttəhimlər kürsüsündə əyləşmiş Timothy'yə işarə edərək deyir ki, mayın 11-də o Timi bankomatdan pul çıxararkən görüb. Müdafiə tərəfinin əlində tutarlı faktlar vardı. Müəyyən olunmuşdu ki, cinayət yerində tapılan DNT, saç tükləri, barmaq izləri, eləcə də qanlı ayaq izləri Timə məxsus deyil. Bundan başqa, rəfiqəsinin dediyinə görə, hadisədən bir neçə ay əvvəl Catherine'ə yad bir kişi zəng edərək hədə qorxu gəlmişdi. Bütün bunlara baxmayaraq, 1986-cı il 13 may tarixində keçirilən məhkəmədə Timothy təqsirli bilinir və haqqında ölüm hökmü çıxarılır. Tim həbsxanada hökmün icra olunmasını gözləyərkən qəribə bir hadisə baş verir. Təqribən bir aydan sonra Tim anonim məktub alır. Məktubda bunlar yazılmışdı.
Əziz cənab Henniz, cinayəti mən törətmişəm. İzbörn ailəsini mən qətlə yetirmişəm. Həbsxanada yatdığınıza görə təəssüf sizi keçirirəm. Siz bu məktubu oxuyanda mən Şimali Karolinadan uzaqda, təhlükəsiz yerdə olacağım. Təşəkkür edirəm. İmza cənab X. Məktubu yazan naməlum şəxs heç bir iz qoymamışdı. Yazı xəttini diqqətlə analiz edən qrafoloq onun sol əllə yazıldığı qənaətinə gəlir. Belə çıxırdı ki, əsl qatil polisləri barmağına dolamışdı və o azadlıqda gəzirdi. Dedektivlər məktubun müəllifinin kim olduğunu müəyyən edə bilmirlər. 3 ildən sonra Timin vəkili təkrar məhkəmə prosesinin keçirilməsinə nail olur. Bu dəfə vəkilin əlində daha tutarlı dəlillər vardı. Məlum olur ki, qətl gecəsi Patrik içkili olub. O sonradan dostlarına demişdi ki, həmin gecə gördüyü şəxsin Timati olduğundan əmin deyil. Bu o demək idi ki, Patrikin Timin əleyhinə verdiyi ifadəyə etibar etmək olmazdı. Timin xidmət etdiyi hərbi hissədə olan digər hərbçilər, kredit kartından pul çıxarılan gün Timatinin sutka ərzində növbədə olduğunu bildirirlər. Bunun doğruluğunu sübut edə biləcək hərbi sənədləri isə müəmmalı şəkildə yuxa çıxmışdı. Vəkillər araşdırma aparırlar və həmin itmiş sənədləri tapırlar. Səndimə onlar 86-cı ildən etibarən prokurorun kabinetində saxlanılırmış. Belə bir sual ortaya çıxırdı. Əgər qətl gecəsi Patrikin gördüyü şəxs Timati deyildisə, o zaman həmin adam kim ola bilərdi? Vəkil məhkəmə zalına heç kimin gözləmədiyi şahidi, John adlı şəxsi dəvət edir. O supermarketdə işləyirdi və İzbörn ailəsinin yaşadığı evin yaxınlığında qalırdı. John yuxusuzluqdan əziyyət çəkirdi. Bu səbəbdən o mütəmadi olaraq gecələr küçədə gəzişərdi. Onun da Timati kimi boyu hündür, saçları və bığı sarışın idi. Məlum olur ki, o da gəzintiyə çıxanda qara rəyli gödəkçə və qara toxunma papaq geyinərdi. Bəlkə Patrikin gördüyü şəxs elə John idi. Onun da xarici görünüşü qatilin fotorobotuna bənziyirdi. Səndəmə prokuror John'un varlığından xəbərdar imiş və bunu məhkəmədən gizlədibmiş. Cinayət yerində tapılmış barmaq izləri, saç tükü və DNT John'a aid deyildi. Amma onun görünüşcə Timati'yə bənzəməsi Patrikin ifadəsini şübhə altına alırdı. Bu dəfə məhkəmə Timati Hennis'in günahsız olması barədə qərar çıxarır və o məhkəmə zalından azadlığa buraxılır. Ona həyat yoldaşı Angela və artıq 5 yaşı olan qızı qarşılayır. Çoxları bu xəbərə sevinir. Belə ki, günahsız bir adam ölüm hökmündən yaxasını qurtarmışdı. Azadlığa çıxdıqdan 3 il sonra Tim və Angela'nın oğlu dünyaya gəlir. Timati orduya qayıdır. Sonradan o İraq və Somalidə bir sıra döyüş əməliyyatlarında iştirak edir və göstərdiyi şücaətə görə bir çox mükafatlara layiq görülür. 2004-cü ildə Tim hərbi karyerasını başa vurur və ordudan baş çavuş kimi tərxis olunur. Timati'nin həyat hekayəsi Amerikalıları o qədər təsirləndirir ki, bir yazıcı onun haqqında Günahsız Qurbanlar adlı kitab yazır. Hətta 1996-cı ildə eyni adlı filmdə çəkilir. Timati rolunu tanımış Hollywood aktyoru John Corbett oynayır. Həyat yoldaşını və iki övladını itirən Harry, sağ qalmış qızı Gina ilə birlikdə ABŞ-ın hərbi hava qüvvələrinin bazasının yerləşdiyi Böyük Britaniyaya köçür. 1991-ci ildə o yenidən ailə qurur. Cinayət işi hələ də açılmamış qalırdı. Catherine-i və iki övladını vəhşicəsinə qətlə yetirən kim idi? Timati'yə həbsxanada məktubu yazan şəxs kim ola bilərdi? Uzun illər ərzində bu müəmmalı və dolaşıq cinayət işinin sənədləri polis departamentinin arxivində qalır. 2005-ci ildə, qətildən 20 il sonra qatı açılmamış cinayətləri araşdıran dedektiv bu işi yenidən tədqiq etməyə qərar verir. O arxivdə saxlanılan və içində dəlillər olan qutunu açır. Orada 85-ci ildə Catherine'in cinsiyyət üzvündən götürülmüş yaxma vardı. Həmin illərdə DNT analizi hələ yenicə kəşf olunmuşdu və kifayət qədər inkişaf etməmişdi. Amma 2005-ci ildə kriminalistikanın kifayət qədər inkişafı sayəsində dedektivlər yenidən DNT testi aparmaqla qatili tapa bilərdilər. Dedektiv yaxmanı laboratoriyaya göndərir. 2006-cı ildə həmin nümunədə naməlum bir kişinin DNT-si aşkar olunur. Bu uğurlu nəticə idi. Qatili tapmaq üçün sadəcə bir addım qalmışdı. Onun DNT-sini, məhkumların DNT-sinin saxlandığı elektron bazaya daxil etmək və nəhayət 21 ildən sonra qatilin kim olduğunu öyrənmək. Xəfiyyələr elə də edirlər və qatilin DNT-si ilə genetik məlumatı 100% uyğun gələn şəxsi tapırlar. Qatilin kim olduğunu biləndə onlar şoka düşürlər.
Bütün bu 21 il ərzində cinayətkar onların gözlərinin önündə idi. Bu əvvəl ölüm hökmünə məhkum edilmiş və sonradan bəraət almış Timothy Hennessy idi. Gözlənilirdi ki, 21 ildən sonra nəhayət haqq öz yerini tapacaq və Tim layiq olduğu cəzanı alacaq. Amma bir problem vardı. ABŞ qanunlarına görə, əvvəllər hər hansı bir cinayətə görə həbs olunmuş və sonradan bəraət almış şəxslər bir də həmin cinayətə görə təkrar məsuliyyətə cəlb oluna bilməzlər. Belə bir hadisə Amerikada ilk dəfə idi baş verirdi və əvvəllər buna bənzər cinayət işi olmamışdı. Bu səbəbdən prokuror vəziyyətdən çıxmaq üçün baş sındırır. Amerika qanunvericiliyini yenidən diqqətlə incələyən prokuror belə bir maddə tapır. Orada qeyd olunurdu ki, bəraət almış şəxs əvvəl ittiham olunduğu orqan tərəfindən təzədən mühakimə oluna bilməz. Timothy mülki məhkəmə tərəfindən bəraət almışdı, amma o hərbçi idi və hərbi məhkəmə tərəfindən mühakimə oluna bilərdi. Beləliklə 2010-cu ildə, qətildən 25 il sonra Tim yenidən müttəhimlər kürsüsündə əyləşir. Müdafiə tərəfi bildirir ki, Catherine'in cinsiyyət üzvündə Timothy'nin DNT-sinin tapılması onun qatil olması demək deyil. Vəkilin fikrincə, Catherine Tim'lə könüllü olaraq intim əlaqədə olmuşdu. Digər tərəfdən, necə olurdu ki, bu cür dəhşətli qətlilər törətmiş Timin hadisə yerində bir dənə də olsun barmaq izi, saç tükü, eləcə də DNT-si tapılmamışdı. Onun DNT-si yalnız Catherine'in yatağında və bədənində tapılmış tüklər Timothy'ə aid deyildi. Bundan başqa, qurbanlardan ikisinin dırnaqları arasından naməlum kişiyə aid DNT tapılmışdı və bu Tim'ə məxsus deyildi. Amma vəkilin irəli sürdüyü bütün bu iddialara baxmayaraq, 2010-cu il aprelin 15-də keçirilən yekun məhkəmədə Timothy yenidən ölüm hökmünə məhkum edilir. Hal-hazırda o həbsxanada hökmün icra olunacağı tarixi gözləyir. Timin verdiyi bütün apellyasiya şikayətləri nəticəsiz qalıb. Bu cinayət işini yaxından izləyən insanlar iki qrupa bölünüb. Bəziləri Timi bir mənalı olaraq günahkar hesab etdikləri halda, digərləri günahsız olduğunu düşünürlər. Bu cinayət işi ilə bağlı siz nə düşünürsünüz? Qatil Timatidir yoxsa başqası? Sizcə Timə həbsxanada məktubu göndərən şəxs kim ola bilərdi?